Hər vaxtınız xeyirli olsun. Dropshipping'e başlamaq istəyirsinizsə və hansı platformanı seçəcəyinizi bilmirsinizsə, bu videoda sizə seçim eləmək üçün kömək edəcəm. Əvvəlcə eBay-dən başlayaq. eBay Dropshipping ən sadə modellərdən biridir. İlk növbədə satış edə bilmək üçün sizin reklama və ya əlavə trafik seçmə vasitələrinə ehtiyacınız yoxdur. Çünki eBay-in daxili trafiki satış həyata keçirmək üçün yetərlidir. Eləyəcəyiniz tək şey vaxtınızı satılan məhsullar tapmağa və onları satışa qoymağa sərf eləməkdir. Üstəlik dropshipping modelləri içində ən az büdcə ilə başlaya biləcəyiniz model eBay dropshippingdir. Belə ki, 30-40 dollar belə başlamaq üçün və bir müddət irəliləmək üçün kifayətdir. eBay dropshipping haqqında kanalda çoxlu video var və başlamaq üçün onlardan istifadə edə bilərsiniz. Qısadası, dropshipping-ə yeni başlayanlar və e-ticarət təcrübəsi olmayanlar üçün eBay dropshipping modeli əla bir başlanğıcdır. Shopify ən çox yayılan və demək olar ki, ən yanlış tətbiq edilən dropshipping modellərindən biridir. Üstəlik bu modeli asan yoldan pul qazanmaq kimi də göstərənlər var. Amma heç nə göründüyü kimi deyil. İlk növbədə onu deyim ki, Shopify dropshipping modeli kompleks bacarıqlar tələb edir. Yəni, təsəvvür edin ki, məhlənizdə bir mağaz açmışsınız və ora müştəri cəlb eləməyə çalışırsınız. Eyni ilə Shopify dropshipping modelində də astığınız online mağaza internetin hər hansı bir hissəsində, hər kəsin xəbərsiz olduğu bir domain altında yerləşir və siz bir yolla bura trafik seçməli olursunuz. Trafik seçməni sosial media hesabları, Facebook reklamları, Google reklamları və başqa PR vasitələri ilə eləmək olar. Amma saytınıza gələn hamı təbii ki, məhsulunuzu almayacaq. Ona görə də datanı analiz edib geri hədəfləmə sistemləri qurmalısınız. Göründüyü kimi Shopify dropshipping daha çox zəhmət və pul tələb edir. Amma üstünlüyü ondan ibarətdir ki, data toplamış olursunuz və sizə nəzarət edən kimsə olmur. Məsələn, eBay və Amazon kimi. Üstəlik, onlara komissiya da verməli olmuşsunuz. Qısacası, reklam və analiz məsələlərində özünüzə güvənirsinizsə və bir az da büdcəniz varsa, Shopify dropshipping-ə başlamağınız məsləhətdir. Amazon Dropshipping və Amazon FBA iki fərqli modeldir. Amazon Dropshipping-də digər modellərdə olduğu kimi məhsulları başqa tədarikçilərdən tapıb Amazonda satırıq. Amma FBA modeli, yəni Fulfillment by Amazon modeli biraz daha fərqlidir. Burada məhsulları toptan şəkildə alıb Amazonun ambarına yerləşdiririk və satış edəndə Amazon özü məhsulu ambardan götürüb çatdırır. Təbii ki, Amazon modeli biraz daha çox büdcə tələb edir, çünki ambar və servis haqqı da buna əlavə ediləcək. Amazonda digər model olan dropshipping modeli eləmək istəyirsinizsə, burada qiymət sizin üçün biraz problem yaradırlar. Çünki Amazon ən geniş bazarlardan biridir və oradakı rəqiblərlə qiymət sahəsində yarışmaq biraz çətin olacaq. Əgər Amazon üzərində ticarət eləmək istəyirsinizsə, FBA modeli daha məsləhətlidir və daha çox imkanlara sahibdir. Amma bayaq da qeyd etdiyim kimi təxminən 1500-2000 dollara yaxın bir büdcəyə sahib olmalısınız. Burada bir üstünlük də ondan ibarətdir ki, eBay-də kimi pulsuz trafikdən istifadə edə bilərsiniz və reklama ya da əlavə trafik artırma vasitələrinə ehtiyac yoxdur. Etsy dropshipping xüsusilə haqqında çox az danışılan bir modeldir. Burada eyni ilə eBay və Amazon kimdir, amma fərq odur ki, burada daha çox dijital məhsullar və aksesuarlara üstünlük verilir. Yəni, siz burada açıqcalar, boyunbağlar, üzüklər və başqa bu kimi məhsulların önə çıxdığını görə bilərsiniz. Üstəlik, print-on-demand-lə məşğul olursunuzsa və ya olmaq istəyirsinizsə, bu platformada mağaz açıb məhsullarınızı yayınlamağa şansınız var. Yenə də burada reklam və PR kampaniyalarından istifadə eləməlisiniz ki, məhsullarınızda müştərilər tapasınız. Sonda bu 4 platformanın nələr tələb elədiyini bildiyimizə görə hansını seçəcəyimizi də bilə bilərik. Ona görə də öz imkanlarınıza və bacarıqlarınıza nəzər salın və sizə ən uyğun olanı seçin. Amma yetər ki, başlayın.